Salamlar. Hər birinizə salamlayıram. Mən bioloji müəllimi Xinarəm. Bu gün sizinlə 1-ci maratonumuz, botanika maratonunun 1-ci dərsinin suallarını təqdim edəcəm. Və bu suallarla necə işləmək lazımdı indi onu izah edəcəm. Burda həm botanikaya giriş qismindən, həm də vegetativ orqanlardan şəkillər üzərində suallar və bir neçə məsələ nümunəsi var. Videonun neçə dəqiqə çəkəcəyini bilmirəm, amma yəqin ki 20 dəqiqə, maksimum 30 dəqiqə civarında olar. Və mən də videoda vaxtı saxlamaq üçün sizə xəbərdarlıq edəcəm. Əlavə də özüm bir müddət vaxtı saxlayacağam ki, unutduğunuz zamanlarda biraz belədiyyətdə vaxt qazana bilək. Sizə bir səhifə təqdim olunacaq və səhifə ilə tanış olmaq üçün ə, vaxtınız olacaq. Bəzi suallar mən özüm oxuyacağam. Və daha sonra siz həmin sualları ya dəftərinizə yazıb sonra yoxlaya bilərsiz və ya şifahi də fikirləşə bilərsiniz, amma mən tövsiyə edirəm bir vərəqə yazasınız, onda daha yaxşı olur. Çünki şifahi beyninizdə hesabladığınız zaman bəzən tutaq A variantı fikirləşirsiniz, doğurca B olur, amma sonra deyirsiz ki, yox elə mən A fikirdə, B fikirləşmişdim. Yəni özünüzü aldadı bilərsiniz, istəməsəniz belə. İndi başlamaq istəyirəm birinci səhifəmizlə. Gördüyünüz kimi səhifə iki yerə bölünüb. Sol tərəfdə alim şəkilləri var, sağ tərəfdə isə köhnə 7-ci dərsdə olan proseslərlə bağlı şəkillər var. İndi istəyirəm ki, bir neçə saniyə videonu saxlayasınız. Mən onsuz da bir neçə saniyə sakit gözləyəcəm. Şəkillərlə tanış olun, 1-ci, 2-ci, 3-cü ayrı-mı müəyyənləşdirin və sağdakı 1, 2, 3-cü prosesi və ona uyğun gələ biləcək qismləri müəyyənləşdirin. Görək necə ola bilər. Ə vart saxladığınızı ümid edirəm. İndi isə gəlin sualın cavabı ilə tanış olaq. Əvvəlcə alim adlarından başlamaq istəyirəm. 1-ci şəkildə göstərilən Teofrast bitkilərin tarixə əsərlərinin müəllifi, 2-ci şəkildə göstərilən Aristotel Heyvanların tarix əsərlərinin müəllifi 3-cü şəxslə göstərilən Karl Linné, şifqat adlandırmanı elmə gətirən alim. Böyük ehtimalla düşsə düşsə Karl Linné şəkli düşər. Bu vaxta qədər düşməyib amma düşə bilər. 1-ci, 2-ci, 3-cü prosesi müəyyənləşdirmək istəsək isə, burada 1-ci proses düşməyib, eksperimentdir. 2-ci proses ölçmək, 3-cü proses isə müşahidədir. Deməli biz burada uyğunlaşdırmalı olsaq, amübün duz kristalından uyğunlaşma, duz kristalından uzaqlaşması. Amibin duz kristalından uzaqlaşması üçün əvvəlcə ora təcrübə aparmaq üçün duz kristalı qoymağımız lazımdır. Daha sonra da ölçmədə dostum müşahidə ilə onun uzaqlaşdığını müşahidə etməyimiz lazımdır. Yəni burada eksperiment və müşahidə olacaq. Əgər ki ə, ölçmə də aparmaq istəsəniz, yəni onun ayaqlarının qısaldığını da ölçmək aparmaq istəsənsəz onda ölçmədən də istifadə etdiyinizi biləcəksiniz. İçində isə deyir bitkilərə fosforu gübrəsi verilməsi. Yenə bu bir eksperimentdir. Fosforu gübrəsi versək çiçək açma və meyvə əmlə gətirmə daha yaxşı olar. E, eksperiment olar e, və burada həm ölçmə də ola bilər. Məsələn, meyvənin kütləsini ölçə bilərik ya da çiçəyin böyüklüğünü ölçə bilərik və eyni zamanda adi gözümüzlə müşahidə də edə bilərik. Alma ağacının çiçəklənməsinə baxması bu adi bir müşahidədir. Məsələn, şagirdlərimizi götürüb məktəb həyətində əgər alma ağacı varsa, onun bir on dəqiqə, 15 dəqiqəlik ekskursiya təşkil edib onlara göstərə bilərik. E, bu da müşahidəli olacaq. 2-ci səhifəyə baxdıqda isə e, burada 3 dənə tapşırıq var. 1-ci tapşırıqda toxuma qruplarını müəyyən edəcəksiniz. 2-ci tapşırıqda 1, 2, 3 nəyi ifadə edir tapacaqsınız. 3-cü tapşırıqda isə 1 yazılıb burada əslində. 3-cü tapşırıqda isə yarpaq növlərini müəyyənləşdirməyiniz lazımdır yəni mən ə, vaxtı saxlamağınızı tövsiyə edirəm mən özüm də bir neçə saniyə gözləyib daha sonra izah edəcəm Burda toxum toxuma qruplarını müəyyən etməli olsak, kökün bölünmə zonasında təbii ki, bölünmədirsə burda törədicil toxuma, yəni meristema toxumasına təsərrüf edəcək. Şaftalının ləti ehtiyat toplayıcı parenxima toxumasından təşkil olunmuşdur. Çökmə gövdəsinin özəyi bu da ehtiyat toplayıcı parenxima toxumasından təşkil olunmuşdur. Eee, cicishkanın tücükləri bu təşkil olunmuşdur ifrazat toxumasından. Palıq gövdəsindəki kambiy, yenə meristem toxuması, yəni e, törəyici toxumadan, yarpaq damar sistemi, burada mexaniki toxumaya aid olan liflər ola bilər. Bir də ki, ötürücü toxumaya aid olan kslema boruları, yəza bilmədim, kslema boruları e, ya da borucuqları və floema boruları, yəni ələyə bənzər borular aid ola bilər. E, bitkinin e, Ən keçəsində 1, 2, 3-ü müəyyən etmək istəsəniz, toxum olaraq məğnədəcə ediniz bu arada. 1 onun bu arada bu təzə 7-ci sinif kitabından şəkili idi. 1 onun ötrücü toxumasıdır. 2 onun ehtiyat parıxma toxumasıdır. Əsas toxuması və 3 isə xariciyən əhatidən örtük toxumasıdır. 7-ci sinif şəklində kitabında olan şəkildəndir. Və sonuncu sual yarpaq növlərini müəyyənləşdirərək, gördüyünüz kimi burada tək lövhəli yarpaq verilib, yəni mürəkkəb yarpaqdır. Məsələn, qoz, ahkası, it burnu misal ola bilər. 2 sadə yarpaqdır, 3 mürəkkəb yarpaqdır, 3 ər yarpaqdır, moruq lobya, bürcə misal ola bilər. 4 barmaqvari yarpaqdır, acı paxla, at şabaldı misal ola bilər. 5 sadə yarpaq, 6 sadə yarpaq, 7 isə cütlüləşvari Məsələn, noxudlarca misal ola bilərdi. Keçək bu səhifəyə. Bu da köhnə 6-cı sinif dərsliyindəki şəkildən götürülmüşdür və 1, 2, 3, 4, 5, 6, 7, 8 rəqəmi ilə verilən hissələri müəyyənləşdirmək lazımdır. Yenə vaxtı saxlayın, yazın vərəqinizə və daha sonra yoxlayın. Mən özüm də bir neçə saniyə gözləyəcəm. Gəlin məyəlləşdirək. Fikir versəniz 1 və 2 yarpağın damar sisteminə aiddir. Mexanik lifləri zətn burada qeyd olunub. Mexanik liflər, ümumiyyətlə lif varsa, bu mexaniki toxumadan təşkil olunacaq. 1 yarpaq borucuqları, yəni kslema, 2 isə floema, yəni əleyə bənzər borulardır. Üst onun üst dərəcəlidir və bir sırada düzülür. 4 alt dərəcəlikdə o da bir sırada bir şərgədə düzülür. 5 sütunvari parenximadır. Adətən 1, bəzən 2 şərgədə də düzülə bilər. Və sahi daha çox olur. Altı süngərvari parenximadır, daha seyrək yerləşir, sayı azdır. Sütunvari və süngərvari parenxima bir yerdə yarpağın mezofil qatını təşkil edir. 7 e, yarıqdır əslində, nəsə bütöv ağızcıq kimi də götürə bilərsiniz. 8 isə bir ağızcığı təşkil edən 2 dənə qapayıcı hüceyrəli olacaq. İndi ay belə eləyək. Hə. İndi burada da 1-ci bitkilər, 2-ci heyvanlar aləminə aid olan sistematik kateqoriyaları istəyirsiniz böyükdən kiçiyə, istəyirsiniz kiçikdən böyüyə sadalın. Mən yenə vaxtı saxlamağınızı tövsiyə edirəm. Deməli, bitkilərdə növ, cins, fəsilə, sıra, sinif, şöbə, aləm, heyvanlarda növ, cins, fəsilə, dəstə, sinif, tip, aləm ardıcıllığında olacaq. Keçəy növbəti suala. 1-ci sualda gövdənin qatlarını müəyyənləşdirmək lazımdır. 2-ci sualda isə ötürücü toxumanın, ötürücü toxuma qrupunun növlərini müəyyən edib sonra da uyğunlaşdırma aparmaq lazımdır. Yenə vaxtı saxlayın, uyğunlaşdırın və daha sonra yoxlayın. Burda gövdənin qatlarını müəyyənləşdirmək istəsəniz, 1 qabıq, 2 floema, 3 kambiy, 4 oduncaq, 5 özəy şüaları, 6 illik qalqa, 7 isə özəyin özü olacaq. Ümid edirəm ki, hamısını düz başa düşdünüz. Ötürcü toxumada isə birinci fikir verirsə də qismema borusu, çünki əleyə bənzər boru 2-dir, burda da deşiklərin olmasına görə müəyyənləşdirə biləcəksiniz. Bunları isə uyğunlaşdırmaq istəsək, canlı hüceyrələrdən ibarətdir əleyə bənzər boru ölü hüceyrələrdən ibarətdir borucuqlar. Zaten onlar öldükdən sonra öz funksiyalarını yerin yetirirlər. Eee, b yazmalı idim bura. Sürətli daşınma borucuqda, lənc daşınma, əriyə bənzər borularda da üzvi maddə daşınmaq, əriyə bənzər borular, su və mineral duzları daşınmaq isə qısləma borularının e, funksiyalarına aiddir. Keçək, ikiqat adlandırma nümunəsini 3 dənə canlı üzərində tapmağınızı istəyirəm. 1-ci canlımız bitkidir. Ə üç yarpaq yonca bizim dilimizdə adıdır. İndi latıncada oxumağa çalışacağam. Trifolium pratense. Bilmirəmsə belə oxunmalıdır. 2-ci canlı heyvandır. Hemias velox və yax da cəlkərtənçəlidir. 3-cü isə hamımızın bildiyi bağırsaq çöpü bakteriyası və yaxud bağırsaq çöpü. Latıncada Escherichia, Escherichia coli. Səhv demədimsə Escherichia coli deyirlər. Tam deyə bilmədim. Burada ikiqat adlandırmayı əsasən bizim dildə və latın dilində hansı söz növü, hansı söz cinsi bildirir, müəyyənləşdirirsiniz, vaxtı saxlayın, müəyyənləşdirin, daha sonra isə doğru olub-olmadığını yoxlayın. Mən də vaxtı bir müddətlik burada, yəni sakit dayanıb sizi gözləyəcəm. Vaşliq üç yapaq yoncadan bizim dildə və latın dilində izah eləyəcəm. Latın dilində Trifolium pratensedir. 1-ci gələn sözcüyün cinsi bildirir. 1-ci və 2-ci söz bir yerdə növü bildirir. Latın dilində isə 2 üzr istəyirəm bizim dildə isə 2-ci gələn sözcüyün cinsi, 1-ci və 2-ci bir yerdə növü bildirir. Cəlh kərtənkilə ya da Erythmias velox, Erythmias onun İnşallah ki adlarını düz deyirəm. Cinsi bildirir, ikisi bir yerdə növü bildirir. Çərtənkələ cinsi, çəhkərtəncərsin növü bildirir. Və sonra bağırsaq çöpü bakteriyası Escherichia coli, e, deməli birinci söz cinsi, birinci ilə ikinci bir yerdə növü bildirir. E, bağırsaq çöpü bakteriyası, bakteriya cinsi, bağırsaq çöpü isə onun ə bakteriya sözü ilə bir yerdə növü bildirir. İndi deyə bilərsiniz ki, burada növ 2 sözlə ifadə olunmalı idi amma burada 3 sözlə ifadə olundu. Ona təklilməyin. Növ 2 sözlə ifadə olunur. Biz bunun yerinə bağırsaq çöpü də yaza bilərdik. Mən çaşqınlıq olmasın deyə bakteriya sözünü də əlavə elədim ki, biləsiniz bu bakteriyadır. Yenə gəlin burada yarpaq damarlanmasının bitki növləri ilə uyğunlaşdıraq və burada 1 2 3 4 5 6 zoğun quruluşunu müəyyənləşdirək. Yenə vaxtı saxlayırsınız. Məndə bir neçə saniyə gözləyib daha sonra izah edəcəm. them 1 2 3 4 Hansı yarpaq damarlanmasıdır? 1-ci paralel damarlanmadır, 2-ci e, gövsivari, 3 və 4 isə tor varıdır. Bilirsiniz ki, incit çiçəyində gövsivari damarlanma olur. Bundan başqa bağ yarpağında da gövsivari damarlanmaya təsadüf olunur. E, torvari damarlanma ikiləpəllilər üçün xarakteriktir. Məsələn, çınar ağacında ola bilər. E, daha sonra istisna olaraq birləpəllərdən qarğa gözündə misal ola bilər kartof iki ləpəlidir, çoban yastığı iki ləpəlidir, götürə bilərik. Və paralel damarlanmaya gəldikdə isə bu aidən taxıl bitkilərində bir ləpələrdə təsadüf olunur. Məsələn, qabış, qamış ilə buğdanı götürə bilərsiniz. Keçək soğun hissələrini müəyyənləşdirməyə ən təpə hissədə olan tumurcuq təpə tumurcuğu olacaq. 2 təbii ki yarpaqdır. 3 e, yarpaq qoltuğu yox, 3 buğumdur, buğumdur. 4 buğum arasıdır. 5 isə yarpaq qoltuğunda, yarpaq bucağında yerləşən qoltuq tumurcuğudur. 6 e, rəqəmləsi ilə məs yarpaq qoltuğu işarə olunmuşdur. Qoltuq tumurcuğu yantımurcuqlara aid idi. Gəlin indi burada 1 2 3 4 5 beşə gəzmədim. Sarı rəngə yazmaq istəyirəm. 5 davam edək. 6 7 8 9 10 11 12 13. 13 dənə bitki vermişəm, mənim sevimli rəqəmimə qədər. Hər bitkidə hansı şəkil dəyişmə olduğunu müəyyənləşdirin. Vaxtı saxlayın, mən də bir neçə saniyə sonra izah edəcəm. Birinci şəkildə şeç çiçəyi göstərilmişdir və onun yarpaqları tükçüyə çevrilib həşərt tutmağa xidmət edir və uç hissəsindən şirey ifraz olunur. İkinci şəkildə kartof göstərilib, kartofun gövdə yumrusu göstərilmişdir. Bu istə. E, yeyilən istə. Gülə meyvələri isə hərlə olduğu üçün yemlik. 3-cü sarmsaqdır. Soğan kimi e, o da gövdə, yeraltı gövdə şəkil dəyişməsinə sahibdir və soğanaqdır. 4 e, burada bığcıqlar, noxudun bığcıqları göstərmişdi. Yarpaq şəkil dəyişməsidir. 5 aloe edir. Orada da e, sukulent yarpaq şəkil dəyişməsi var. 6 çiçəlləyən bığcığıdır. Gövdə şəkil dəyişməsidir. 7 Nepentesdir. Burda isə yarpaq şəkil dəyişməsi var, həşrat tutmaq funksiyasını görür, azad olan tələbatın ödəmək üçün 800 şalğan, burda da meyvə kök şəkil dəyişməsi var. 9 yer kökü yenə meyvə şəkil dəyişməsi var. 10 kaktus, e, bu sutaqçı Afrika südləyən olsaydı ya da maliyeli kaktus olsaydı, e, bu yarpaq şəkil dəyişməsinə də suklət gövdəyə də malik ola bilərdi. 11 yarpaqları olan çələm üst yarpaqları fotosintez etmək, alt yarpaqlara ehtiyat toplamaq funksiyası görür. Yarpaq şəkil dəyişməsi var. 12 inci çiçəyi kökünsöv gövdəyə sahibdir. 13 gürçin kök yumrusu şəkil dəyişməsi var. Burda yenə növbəti sualda 1 2 3 kök növlərini müəyyən edəcəksiniz, uyğunlaşma, anlaş və anlaşın şərhini və bir yandan da məsələ həll edəcəksiniz. Buyurun, vaxtı saxlayın. Bir neçə saniyə sonra izah verirəm. Bilirsiniz ki, bitkinin e, saçaqlı və ya hələ ki mil kök sistemi olması ilə aslı olmayaraq əgər toxum ilə çoxalırsa, onun bir ədəd əsas kökü olur. Burda da əsas kök yoğundur və adi gözlə görülür. Əsas kök 2 olacaq. E, kökün üzərində olan kök yan kök olur. E, Burdakı 3 yan kök olacaq. Gövdədən ya da yarpaqdan çıxan kök isə əlavə kök olur. Əlavə kökün üzərində olan kökə də yan kök deyəcəyik. Uyğunlaşmanı anlayış və anlayış şərhinə görə aparsaq, Kök sistemi nədir? Bitkinin bütün köklərinin cəmi kök sistemidir. Əsas kök nədir? Toxumun rüşəm kökçüyündən çıxan kök əsas kökdür. E, yan kök nədir? Başqa köklərin, əsas və əlavə köklərin, hətta yan köklərin üzərində inkişaf edən kök yan köklər adlanır. Əlavə kök nədir? Təbii ki, gövdədən və yarpaqdan çıxan kökə deyirlər. Keçək indi mikroskopla bağlı olan məsələmizə. Verilənlərə baxaq. Həqiqi ölçü verilib 0 %7 mm Görünən ölçü 9.1 sm başqa sözlə 91 mm Objektiv üzərində yazılan rəqəm 65, okliyar üzərində yazılan rəqəmi də biz özümüz tapmalıyıq. Mikroskopun böyütmə dərəcəsini tapmaq üçün görünən ölçünə həqiqi ölçüyə bölə bilərəm və ya o daşı okliyar üzərindəki rəqəmi obyektiv üzərindəki rəqəmə vura bilərəm. O zaman verilənləri yerinə qoyuram, görünənin ölçüsünü, həqiqinin ölçüsünə, okliyarın ölçüsü bilmirəm, nədir, x ilə işarə edəcəm, obyektivin ölçüsü də 65-ə bərabərdir. İndi burada hesablamı aparsaq 91-i 0 t -7-yə böləndə -1320, -365-ə böldüyümüz zaman isə x = 20 tapacağıq. Yəni mikroskopun böyütmə dərəcəsi 20 imiş. Gəlin indi burada da 2 sual var. 1-ci yuxarı qismdə yarpağın gövdə üzərində düzlüşünü müəyyən edib bitkiləri uyğunlaşdırın. 2-ncidə isə məsələni həll edin. Vaxtı saxlayın. Mən də bir neçə saniyə sonra izah eləyəcəm. 1 e, spiral ya da növbəli düzləşdi. Çünki baxın, bir buğun burdadır, digəri burdadır, biri burda, biri burda. Ona görə də növbəli düzləşdi. E, növbəli düzləşən bitkilərin misal göstərsəniz, palıt, cöchə, qarğıdalı, günəbaxan misal ola bilər. 2-ci qarşı-qarşıya düzləşdi və bura nanə, reyhan, e, gicişkan, e, sırğa gülü kimi bitkiləri misal göstərə bilərsiniz. Və e, sonuncu düzlüş, 3-cü düzlüş topa düzlüşdür. Bura isə qatır quyruğu, elodeya, e, qarğa gözü kimi bitkiləri misal göstərə biləcəksiniz. Oleander də həmçinin Məsələn, 50 dəsə olsaq, gecişcə bir bitkisinin bir soğunun üzərində cəmi 24 qoltuq dımışı var. Bu ilə yarpaq sayının da 24 olması deməkdir. Gecişçənin bir buğumuna 2 yarpaq birləşir. Cəmi 24 yarpaq varsa, buğum sayını tapmaq üçün yarpaq sayını 2-yə bölmək lazımdır. 12 dənə buğum tapacaqsınız. Deyir ki, topa düzlüşlü bir bitki var və onun bir buğumuna minimum yarpaq birləşir. Və bu topa düzlüşlü bitkinin buğum arası gecişçənin buğumuna bərabərdir. Gecişçənin buğumu 1 ki idi. Deməli, topa düzlüşlü bitkinin də buğum arası 12-dir, məsələ şərtinə görə. Onda bu topa düzlüşlü bitkinin buğum sayı 13-ə bərabər olacaq. Və onun hər buğumuna 3 dənə, minimum 3 dənə yarpaq birləşdiyi üçün burada toplam yarpaq sayını 42 tapmış olacaqsınız. Növbəti suala baxırıq. Yenə təzə 7-ci sinif dərslikindən uyğunlaşdırma aparacağıq və aşağıda da köhnə 6-cı sinif dərslikindən soğan haqtaki hissələri müəyyən edəcəyik. Vaxtı saxlayırsınız. Bir neçə saniyə sonra mən izah edirəm. Deməli, vegetativ çoxalma üsullarını burada müəyyən edəsəyik, bizim üçün şəkildə baxan kimi zətn göstənilir. Soxanaqla çoxalma B-yə uyğun gələcək. Sonra gövdə yumrusu ilə kartofu uyğun gəlir C-yə uyğun gələcək. Sonra kökümsov və gövdə çikliyi qaldı bizim üçün. Bu yəqin ki, qızıl köküdür. Çiçəkləyə oxşamır. Çiçəkləy daha alçaq olur. Onda kökümsovlo olanı Digər D variantını götürəcəyik, çünki burdan köklərdə görürsünüz, kökümsovu olacaq. Bu hissədə də qızıl gül çoxalma, gövdə çiriyi ilə çoxalma ola bilər. Soğanağa gəldikdə isə 1 onun quru, 2 onun yarpaqlı yarpaqlarıdır. 3 dibciyi, 4 qısalmış gövdə olan dibciyikdən çıxan kökü, yəni əlavə kökü, 5 təpə tutumurcuğu, 6 isə qoltuq tutumurcuqları olacaq. Ə səhv xatırlamıramsa bu sonuncu sualımız olmalıdır. Yenə burada yarpaq növlərini müəyyən edib uyğunlaşdırma aparacaqsınız və kök sistemi ilə bağlı məsələ həll edəcəksiniz. Məncə bir səhifəmiz qaldı bundan sonra. Sura keçimləşdirdik. Burda 1 rəqəmi ilə göstərilən sadə yarpaqdır. Sadə yarpağa günəbaxan, palıt, daha sonra toz ağacı misal ola bilər. 2 ilə göstərilən tək lələk varıdır. Tək lələkvari yarpağa quz, ağakasiya e, və yaxud da it burnu misal ola bilər. 3 rəqəmi ilə cüt lələkvari yarpaq göstərilmişdir. Nohut, lərcə bura misaldır. E, Lobiya 2 dəfə yazılıb, lap bura nohut yazaq güzəldir. J-ni də yazaq bura. 4 Dö rəqəmi ilə e, göstərilən isə, e, deməli acı paxtaların və atışabaldının aid olduğu barmaqvari yarpaqlardır və 3 yarpaq e, bu arada sarı kasə cütlələciyə aiddir. Onu da yazaq, J-ni də yazaq. J-ni 2 dəfə yazmışam, deyəsən. Hə, J-ni 2 dəfə yazmışam. Bye bye. Nə var, yox. Sara Kassiyanın gecəsi olsun. Lobya ilə moruq böyrükən isə üç şəhr yarpaqlara misaldır. İndi burdakı suala baxırıq. Toxumla çoxalan bir e, kartofdir. Kartof ümumiyyətlə mil kök sisteminə malikdir və əgər toxumla çoxalarsa onun mütləq bir dənə əsas kökü olacaq. Yerdə qalan kökləri də əlavə və yan köklərdir. Məsələ şərtinə görə burada da cəmi 45 dənə kök var. Amma e, vegetativ orqandan çıxan köklərin sayı nisbəti 1/1-dir. Yəni vegetativ orqandan çıxan kök bir əlavə kök ola bilər, bir də yan kök ola bilər və nisbətləri 1/1-dirsə əlavə kökü A qəbul edəsə yan köküdə a qədər bu elə məsiz. Deməli bir dənə əsas kök, a qədər əlavə kök, a qədər yan kök bərabər 45-ə, a da bərabər olar 22-yə. Həm əlavə kök, həm də yan kökün sayı 22-yə bərabər olar. Sonuncu sualımıza baxırıq. Kökün zonalarını müəyyən edəcəksiz və bu məsələni həll edəcəksiz. Vaxtı saxlayın, bir neçə saniyə sonra mən izah verəcəm. Kökün zonalarını burada bir rəqəmi ilə göstərib yuxarı zonadan başlayıb sayacaqsınız. 5 e, kök üstü, 4 bölünmə, 3 böyümə, 2 sorucu, 1 e, ötürücü ya da tərsinə e, yuxarıdan da başlayıb deyə bilərsiz. E, Zonalar istir kök üstü deməyəcəksiniz. 1 ötürücü, 2 sorucu, 3 böyümə zonası, 4 də ki bölünmə zonası kök üstü də zona deyil. Bu bir məsələyə baxsaq, yarpaqda fotosintezdən hissələr, sütun var, parenxima süngər var idi, parenximə və qapayıcı hüceyrələrdir. Məsdə şərtinə görə bunların cəmi 700-dür. Eə, sütunvari süngər var idi, süngərvari qapayıcı hüceyrədən 2 dəfə çoxdur. Onda qapayıcı hüceyrəni x qəbul etsək, süngərvarını 2x qəbul edərik. Sütunvari də süngərvardan 2 dəfə çox olduğu üçün 4x qəbul edərik. Burdan da hesablasanız x-i tapacaqsınız 100. X nə idi? Qapayıcı hüceyrə sayı. 100 dənə qapayıcı hüceyrə var, amma bizdən qapayıcı hüceyrəni tapmaq yox, ağızcığın sayını etmək lazımdır. Üzü də 2-yə bölməklə, çünki bir ağızcığın 2 dənə qapayıcı hüceyrəsi olurdu, 50 dənə ağızcıq hesablanmış olacaq. Bu da bizim sonuncu sualımız. R-yə bölməsinə yazarsınız. Suallar sizi qane ettdimi, maraqlı oldumu? E, sualların əksəriyyətini tapdınız, yoxsa sadəcə bir neçəsini tapdınız? Ümumi nəticəniz nə oldu? 1 e, dəqiqə vaxtınızı ayırıb yazsanız və laiq like etsəniz çox sevinərəm. Sağ olun, salamat qalın.